Elm öyrənməklə qazanılmır. O bir nurdur ki, Allah Taala hidayət etdiyi bəndənin qəlbinə salır. Elm istədikdə, əvvəlcə Allahdan səndə həqiqi bəndəçiliyin olmasını dilə. Allaha vəfalı ol ki, elmi sənə ilham etsin. Səfər ayının axırıncı günlərini yaşayırıq. 2 aydır iman əhli İmam Hüseyn əleyhissalatu vəssalama əza saxlayıb, əzadar olublar. Allah Taaladan istəyək cəmi müminlər və iman əhlini, əza saxlayanları yerin göyün bəlasından hifz eləsin və bu əzadarlığı bizim ömrümüzün axırıncı əzadarlığı eləməsin deyə Muhammed ve Ali Muhammed'e salavat hediye edeyim. Allahumma salli ala Muhammed ve Ali Muhammed. Bu gece, yüzümüze gelen gece, Peygamberimizin rehlet gecesidir, dünyadan köçen gecesidir. Yüzümüze gelen gece, sabahları Peygamberin vefat günüdür. Və eyni halda da İmam Həsən əleyhissalatu vəssalamın şəhadət günüdür sabahki gün və üzümüzə gələn gecə də şəhadət gecəsidir. Yəni həm İmam Həsənin şəhadət gecəsidir və həm də Peyğəmbərimizin dünyadan köçən gecəsidir. Səfər ayının 28-üdür sabahları. Allah Taala'dan istəyir inşallah, Allah Taala bizi bu xanadandan, əhl-i beytdən uzaq salmasın, bizi layiqli və mərifətli şiələrindən eləsin inşallah. Muhammed və Ali Muhammedə salavat hədiyə edir. Allahumma salli ala Muhammed və Ali Muhammed. Məndə İmam Həsən əleyhissalatu vəssalamın kəlamından təbərrükən bir dənə hədis qeyd eləmişdim ki, möminlər üçün oxuyək. Amma zehinmə gəldi indi əzi qardaşımız, Allah səsinə, nəfəsinə quvvət və bərəkət versin inşallah. Amin inşallah. Qəsidə oxudu ana haqqında. Zehinmə bu mətləbi saldı. 2-3 kəlmə valideyn haqqında Əhl-i Beyt əleyhissalatu vəssalamın kəlamından yadımıza salıq, olduqca çox önəmli və diqqət olunmalı mətləbdir. Hədislərdə nəql olunub, təkid olunub buna ki, insan həyatını elə tənzimləməlidir ki, aqibət və xeyr olsun. Dünyadan köçəndə Allah istədiyi kimi köçə bilsin. Mümkündür insan bir ömür dünyada yaşaya, yaxçı da yaşaya, amma qapının ağzına gəlib çatanda nə qazanmışdısa, nə əldə eləmişdisə, hamısını qoyub çıxıb gedə, bəd aqibət ola. Tövsiyələr daimən hədislərdə buna olub ki, insan çalışmalıdır, həyatını elə istiqamətləndirməlidir, elə tənzimləməlidir ki, bəd aqibət olmaya. Xoş aqibətlə dünyadan köçəm və yol da göstərilib, mən neynəməliyəm? Hey təkid eləyirsən, hey tövsiyə eləyirsən ki, həyatını belə tənzimləyinən ki, bəd aqibət olmayasən, yaxşı neynəyim, sənin təklifin nədir? Bir neçə əməl bəyan olunub ki, insan əgər bu əməllərdən möhkəm yapışsa, diqqətli olsa, o insan bəd aqibət olmaz. O əməllərin içində və bəlkə də ən önəmlisi valideyn haqqıdır. Ki, insan valideynindən möhkəm yapışsa, onun haqqını layiqincə əda eləsə, Allah Taala qoymaz onu bəd aqibətlə dünyadan köçsün. Ata-ananın haqqı onu xoş aqibət eləyə. Əksi də o cürlüdür, Allah göstərməsin. İnsan haqqı valideyn ola, ata-ana haqqını bilməyə
nə qədər yaxşı insan yaşasa da, dünyada yaxşı olsa da belə, əlbəttə hədislərin məzmunu budur ki, bu dünyada yaxşı əvvələ ola bilməz. Olsa möcüzür. Əgər olsa da, axırda bəd aqibətlə gedəcək. Ata-ananın haqqını əgər bilməsən, haqqı valideyn olsa, vəziyyəti olduqca çətindir. Şeyx Əbbas Qummi tanınmış şəxsiyyətdir, bir neçə kitabı Azərbaycan dilinə tərcümə olunub, nəql eləyib ki, bir peyğəmbər sahabələrindən xəbər gəldi ki, üzü qibləyədir, ehtizar halındadır, can tapşırma ərəfəsindədir. Peyğəmbər durdu getdi yanına. Məlumdur ki, yaxşı insan olub ki, peyğəmbər gəldi başının üstündə ölüm anında. Gəldi, cavan oğlan idi. Gəldi, oturdu başının üstündə, başladı buna təlqin eləməyə. Kəlmə-i şəhadətini, usulüddini, furuddini, ucuna. Hey, buna təlqin elədi ki, la ilahə illallah deyə, gördü bu cavanın dili dönmədi. La ilahə illallah deməyə dili gəlmədi. Çox diqqət olunmalıdır ya. Peyğəmbər ki, gəlib bu insanın başının üstünə ölüm anını, ehtizar halını eşidib, durub gəlib. Deməli, bu insan təsadüfi insandır, qiymətli, layiqli insandır ki, Peyğəmbər sayıb gəlib bunun başının üstünə və özü təlqin eləyir buna. Peyğəmbər buna təlqin eləyir. Amma gördü ki, hətta Peyğəmbərin belə təlqini bunda təsir eləmir. Peyğəmbərin təlqini buna təsir eləmir. Peyğəmbər təəccübləndi, baxdı, ətrafı gördü, öyün bir tərəfində bir dənə qoca arvad oturub ağlayır. Dedi ki, niyə ağlayırsan, sən kimsən? Dedi, biz bu uşağın anası mənəm. Uşağın anası mənəm. Peyğəmbər başa düşdü əhvalatını ki, oğlun təlqini deyə bilmir, kəlmə-i şəhadəti deyə bilmir. Nəsə, sənin elə bil ondan narazılığın vardı. Sən onu halal eləməmsən, deyəsən. Əhvalata xanım danışdı. Əhvalata danışdı ki, bəli, mən inci 6 ildir, mən bunu ilə danışmıram. Çox həyəcan siqnalı olmalıdır bizim həyatımızda. 6 ildir, deyim, mən, bu oğul məni dindirmir, mən də o oğulu. Peyğəmbər iltimas elədi öz dilimizlə, xahiş elədi ki, sən gəl bu uşağı halal eləginə. Halal eləginə, yoxsa ki, vəziyyəti uşağın çətindir. Kəlmə-i şəhadətsiz deyici. Əhvalat müfəssəldir. Nəhayət oldu uşaq halal elədi, ana halal elədi, ana halal elədi. Uşağı halal eləyəndən sonra uşaq dili açıldı və Peyğəmbərin təlqinini, kəlmə-i şəhadətli dilinə gəldi və xoş aqibətlə dünyadan köçdü. Bunu demək istəyirdim bu hədisi nəql eləməklə. Haqqı valideyn olanda hətta Peyğəmbər də insanın başının üstünə gəlsə, Peyğəmbər də insanı kəlmə-i şəhadəti təlqin eləsə, atanı insanı halal eləməsi mümkündür. Peyğəmbərin də sözü daha keçərlidir. Peyğəmbər də təlqin eləyə ki, la ilahə illallah diginə mümkündür deyə. Dədə atanın, ananın haqqı, əzəməti böyükdür. Allah-u Teala heç nəyə onu deyişməz. Heç nəyə. Bir ata-ananın. Atanı halalı eləyəndən sonra görsən ki, insanın həyatı, insanın həm bu dünyası, həm o dünyası xoş olur, istiqamətlərin lazımı cəhət tutur. Bu Ayətullah kompani var, böyük şəxsiyyətlərdən gəldi zeyn məhvalatı. Fövqəladə insan idi. Əllamə Tabatabayının Ayətullah Bəhcətin ustadı olub. Fövqəladə Necəfdə şəxsiyyətlərdəndir, kəramət əhli olub. Deyir, bir gün bir nəfər gəldi ağanın yanına. Ağa dedi ki, mən əlimi nəyə atıramsa, olansa boşa çıxın. Dəryayı geçsəm, dərya çəkilər. Qoruya. Mənim vəziyyətimdən
Hər şey mənim boynumda haqqım nasıl yoxdur, hər hesabımı, kitabımı eləmişəm. Amma nə üçünsə mənim işim alınmır, işim düz gəlmir mənim. Hara geçsəm, nəyə əl atsam, görürsən ki, mənfi cavabla yüzləşirəm. Ağa, hey, söylədi, çəkçöyə elədi, dedi, bəlkə atana onun haqqı var sənin boynunda. Dedi, yo, ağa, mən çox fikirləşmişəm, görəm, atananın haqqı yoxdur. Dedi, gedi, yaxşı-yaxşı fikirləş. Gedi, yaxşı-yaxşı fikirləş, olmamış olmaz. Bax ki, harada ananın, atanı incilmisən, yürəyə qalıb, gedi, onun yürəyinə əl al. Bu insan, deyir ki, oturdum, fikirləşdim, bir dənə əhvala düşdü yadıma. Deyir, bir gün gəlmişdim öyə, gördüm ki, anamla yoldaşım, uşaqların anası, nəsə sözləşirlər, gəlin qeynanın təbii halda da, sözləri çəkib gəlib gəlin qeynana, deyir, mən baxdım, gördüm ki, günah anamdadır. Gördüm, anamdadır günah, anam burada haqsızlıq edir. Anamı bir balaca xülasını söylədim ki, ayaqlı bözsüdə, bəlib olmaz axı. Deyir, anam da danışmadı, danışmadı, çox diqqət olunmalıdır ya bu. Yəni, insan elə bir səhnə ilə üzləşə, yəni iki tərəfin arasına girək ki, iki tərəfinin də haqqı var insanın boynunda. İki dəfə mübahisə eləyək ki, o iki nəfərin ikisinin də sənin boynunda haqqı var. İkisinin də haqqını əda eləməlisən. Bu meydana daxil olmaq olursa setin ki, nə sadə kəçi dilimiz, nə şiş yansın, nə kebab, düzgün mövqeydən çıxış eləyəsən, çox setindir. Deyir, bu cürlə anamı sakitləşdirdim, biraz keçdi, getdim anamın gölünü almağa ki, ayana bəs bağışla məni filan, halal elə gedən məni. Deyir, ağa qeydi ki, yox, deyir, anama ki, dedim dillən ki, mənə halal elə, anam da başını yerlədi mənim üçün. Başını yerlədi mənim üçün. Ağa, Baytullah kompani, buyurdu ki, yox, ana ki, başını yerləyib, məlumdur ki, hələ də o sənin yüreğini ala bilməmsən. Hələ də qəlbən səni halal eləməyib. Get, düş əyağına, əyağından öp, tam səmimi halallıq al, gidən ana. Nə qədər mən anadan halallıq almamışsan, onun gölünü ələ gətirməmsənsə, sənin işlərin düz gəlməyəcək. Deyir, getdim ələ də elədim. Getdim, düşdüm anamın əyağından öpdüm, qucaqladım ayağına, sən Allah halal elə bağışla, keç mənim günahına, buzuruna. Deyir, anam güldü, dedə hindi oldu. O, anam mənə halal eləyinə dilucu idi. Amma hindi həqiqətən də sən məndən halallıq aldın, halal elədim səni. Ondan sonra bu uşağın deyir, vəziyyəti, əhvalatı uzadı, düzəldi. Ananın haqqı hətta bu dünyadadır. Tey ana da öyə, ata da ələlidir. Bu dünyadadır. Bu dünyadada özün haqqını almasın, halallığını almasın mümkündür. Ayədə Allah təala deyir ki, Bəni İsrailə tövsiyə eləyir. Bəni İsrailə tövsiyə eləyir ki, Vəbud rəbbəkə və və bil valideyni əhsana. Bu məzmunda da ayə. Deyir Bəni İsrail ki, Allaha bəndəçiliyi eləyir. Allahın tövsiyəsi sizə budur. Allaha bəndə olur. Dalıca deyir ki, və bil valideyni əhsana. Və valideynimizə də yaxşılıq eləyir. Təfsir alimləri bunu izah eləyəndə deyir, Allah Teala tövsiyə eləyir ki, Allaha bəndə olur. Və əbud rəbbəkum, ibadət eləyir, bəndəsini eləyir, dalı icəndə deyir ki, atanaya ehsan eləyir, yaxşılıq eləyir. Nə üçün yaxşılıq? Bunun mənası nədir? Allah Teala ki, insanı öz bəndəsiliyinə dəvət eləyir, bunu demək istəyir ki, bəndəsiliyin də ən uca zirvəsi atanaya qulluq eləməkdir. Ən uca zirvəsi. Deyir, ibadət elə Allaha. Yəni, necə ibadət eləyir? Yol göstər mənə, birinci yolu deyir atanaya yaxşılıq elə. Birinci yolu deyir atanaya yaxşılıq elə. Atanaya yaxşılıq eləmək Allah Teala'ya bəndəçiliyin ən o uca zirvəsi də, ən o vacibat. Əgər bu insanın həyatında öz yerini tutmasa, öz lazımın məqamını tutmasa, insan həyatı dünyada altı üstü çaşbaşdır. Hara geçsə, görsən ki, mənfi cavab. Yolu budur.
Tövsiyeler de budur. Böyle diyor ki, atağına ancak öyle dünyada olanda atağınadır. Yok, atağına öyle ölenden sonra da atağınadır. Atağını ölenden sonra da atağınadır. Atağını o berzak aleminde daha çok duaları müstecabdır. İnsan eləyə bilər. İnsan eləyə bir nəfər kəlamət sahibi idi. Allah rəhmət eləsin, dünyasını dəyişib söhbət edeyim. Deyir, Tehran bazarında bazar vası kəsad idi. Alıveri yox idi. Amma bunun alıveri yaxşı idi. Yağış kimi tökülürdü bu qızımının başına. Heç kimi alıveri eləyə bilmir. Heç kimin qazancı yox, amma bu bir dənənin qazancı var. Deyir, nəsə, gördüm ki, bunda başqa şey var. Bu adam, bu özü kəramət əhlidir, övliyallahlardandır. Deyir, mənə maraqlı gəldi ki, bunun görürsən nə əməli vardı ki, Allah bunun üçün bu cığını töküb. Deyir, getdim, oturdum, bunu ilə söhbət elədim, başladım bunu çək-söhbə xudralamağa, görüm bunun neyi var, nə əməli var. Üzdə belə baxırdım, gördüm ki, bunun bir xüsusi bir əməli yoxdur. Belə bir dənə namaz qılır bu, salam, başqa bir... Böyle bir görkəmin, bir müstəhəbbatı filanı beş mekanı olsun, yoxdur. Getdim, oturdum, söhbət elədim, gördüm, həqiqətən də hələlidir. Başqa bir xüsusi bir əməli yoxdur. Danışdı o yandan, bu yandan. Hey, gördüm ki, bu hər ay deyir ki, mən gedirəm atamı ziyarət eləyirəm. Hər ay atamın gedib qəbirinin üstündə diyanıram, atam üçün yasından, salavatdan, duadan, atamın başının üstündə diyanıram, dua tənə eləyirəm adı. Hər ay. Gördüm ki, onun atasını, ayda gedib atasının qəbirini ziyarət eləməyi Allah Allah tökür başına. Bütün bazar yatır. Heç kimin alıveri yoxdur, kəsatlıqdır, amma bu bir dənə işləyir. Bunun ruhusu bərəkədə hesab kitabsızdır. Bu danışan kəramət sahibidir, övlüyə Allahlardan. Əlbəttə mənim üçün danışmayıb, amma mən vasitə ilə danışıram. Dedi ki, deyir, mən baxdım, özü bəsirət əhlidir. Baxdım ki, əgər bu həftədə getsəydi, həftədə atasını gedib ziyarət eləsəydi, Allah Taala elə onun ruzu bərəkətini çox eləcəkdi, heç yığıb yığışdıra bilməyəcəkdi. Deyir, qorxdum ona deməyə. Qorxdum ona deməyə ki, həftədə getsəm bəla ola. Qorxdum ki, çoxalandan sonra yolunu çaşa. Yolunu çaşa. Artıq ola. Artıq ola, azar yolunu. Ona görə də demədim ona. Deməli, ayda bir dəfə bölsüdür. Gör, nə qədən Allah Taala, yəni dünyanın qanunu budur. Allah Taala dünyanın səbəb və nəticə əsasında xəlq eləyir. Hər bir şeyin səbəbi vardır. Hər bir şeyi tük-tükdən tərpələndə hikməti vardır. İndi mən o hikməti bilmirəmsə, idrak eləyə bilmirəmsə, mən neyi bilirəm, onu da bilə. Amma bunu ümumi şəkildə bilməliyəm ki, hər şeyin hikməti vardır. Hər şeyin əsası, özülü və səbəbi vardır. Səbəbsiz heç nə yoxdur. Allah Taala hər şeyin yolunu qoyub. Sadəcə mən o yolu tapmalıyam. Yolu tapmalıyam. Mən necə yaşamalıyam bu dünyada? Mən Allahın necə bəndəçiliyi eləməliyəm? Necə bu yolu getməliyəm? Bu yolu istədim də, istəmədim də getməliyəm. Artıq lentin üstündəyəm, lent alacaq məni. Amma o hədəfə çatmaq mənim artıq vəzifəmdir. Axtarmalıyam ki, o hədəfə necə çatım mən? Yolu qoyub. Yolu Allah Taala bu Əhl-i Beyt əleyhissalatu vesselamın vasitəsi ilə bizim üçün bəyan edib, izah edib, açıqlayıblar. Kifayətdir ki, mən axtaram, tapam və əməl edirəm. Əməl, ən kesmə, ən qısa yol budur. Ən kesmə, qısa yol da budur ki, insan ata-ananın vasitəsi ilə Allahı tapıb və Allah Taalaya çata bilər. İstər ata-ana dünyada olsun, istərsiniz ki, uqbada dünyasını dəyişən ata-analar olsun ki, onların duaları daha tez. Bərzəx aləmində onların duaları daha tez valideyn, övlad haqqında müstəcabdır. Qoyurlar bizim üçün, niyə də istifadə eləməyək? Kim hövsələ ilə yanaşır? Atanın nə qədənə kəm hövsələ olsa, nə qədənə kəm hövsələ olsa və bu kəm hövsələ atananın nazına övlad dözüb səbir eləsə, bu övlad obuslarından daha tez çatar. Daha tez çatar. Allah Taala sizə inşallah Allah Taala bizə ata-ana haqqını bilənlərdən eləsin inşallah.